Dana Xanalizadə, Nərimanov rayonu. Mənim oğlumu qanunsuz həbs eləyib. Deməli, aprelin 17-si biz toyda olmuşuq. Böyük oğlumun toyu olub. Hamımız ailəvi, qohum əqrəba ilə, tanışlarla toyda olmuşuq, toyda iştirak eləmişik. Yəni, bu 18-ci bölmə, Nərimanov rayonu 18-ci bölmə, əlində heç bir sübut, heç bir dəlil olmadan qanunsuz mənim uşağımı həbs eləyib. Mən bilmirəm hara gedim. Dəfələrlə baş prokurorunda, şəhər prokurorunda, Nərimanov prokurorunda qəbullarda olmuşam. Nəticə yoxdur. Artıq bezmişəm. Bilmirəm ki, hara gedək, neynəyək. 5 aydır. Mənim uşağım əvvəl deyirdilər ki, güya bomuş ölüb məhləmizdə. O bomuşda 5 nəfər olub. Bütün qonşularda işlə tanış olmuşam, işə almışam da müstəntiqdən. Kopyalar məndədir. Vəkilim al, daha doğrusu vəkilim almışdı işi. İndi o kopyaları mənə verib vəkilim. Evdə oxuyuram. Yəni ki, 12 nəfər izahat yazıb ki, bomuşu itələdi, belə yıxıldı. Yəni, səhərəcən o məhlədə Life Center-ın dalında qırğın gedib də o bomuşlar. Yəni, ikidə güya bıçaqlanıb, səhər saat 10-da ölüb də. Yəni ki, mənim uşağıma heç bir adiyyəti yoxdur. Nəinki uşağımaya, mənə, ailəmə. Heç bir adiyyəti yoxdur, heç bir əllərində dəlil, sübut yox. Şübhəli şəxs kimi, güya şübhəli şəxs kimi mənim uşağımı saxlayıblar. 4 ay istintak gedib, 5 ay döyücü. Araşdırıblar bütün ekspertlər, 12 dənə ekspertin cavabı gəlib tərtəmiz. Yəni, paltaların lifi deyirlər, o təmiz çıxıb. Sonra bıçaqdır, yoxdur, qandır, yoxdur. Güya mənim oğlum bankın kamerasına düşüb, məhləmizdir da, lap kameraya düşüb. O deməkdir ki, kameraya adam öldürən düşüb, öldürən yerdə düşüb. Tanımadığımız bir şəxs, üzü tüklü, başı saqqallı bir şəxs düşüb ora kameraya. Araşdırmışıq, mənim oğlum heç oxşamır, buradan boyanacaq. Kameranın nə saati var, nə vaxtı var. Qaranlıq, tüklü bir şəxs düşüb kameraya. İndi araşdırırıq, ekspert gəlir, baxır, deyir, heç mənim oğluma heç bir adiyyəti yoxdur, oxşamır. Plus da qanunsuzluğun dərəcəsinə bax, kamerada vaxtı yoxdur, saati yox. Bu nə deməkdir? Bu analoq olmayan ölkədə yaşayırıq biz. Bu nə deməkdir? Bu məmur özbaşınalığı nə vaxtacan baş alıb gedəcək? Sındaq çəkilişləri varmı? Var. Hamısı dəlillər, sübutlar. Bəli, gətirmişəm hamısı. Döyüblər, işgəncə veriblər səhərəcən 3 gün. Bəli. 3 gün toka veriblər oğlumu. Bu. Ha, 3000 ayın 17-si oğlumu tutublar 18-ci bölmə. Ki güya kameraya düşüb. Məhləmizdə. Lap kameraya düşüb. Kameraya düşüb. Kameranın saati yox, vaxtı yox. Tüklü bir şəxs. Ay balam, biz də toyun diskini aparmışıq. Həmin günü biz toyda olmuşuq. Toyun diski var da. 3 dəqiqəyə mənim oğlum 9-cu mikrorayonda sonalar sonasından Nərimanova Life Center-ın dalına uçdu, gəldi. O bomuşu öldürdü. Təzdən getdi toya. Mənim oğlum axı toyda olub. Üzü təmiz, saçı uqlatqada, kostümdə. Bütün dostları da toyda olub. Yəni ki, bizim nə əlaqamız var bu bomuşla, nə tanıyırıq. Tamam, sonrası, onu bildirik. Sonrası, yəni biz, o ölən moment mənim oğlum toyda olub. Diski aparıram, göstərirəm dəlil kimi. Göstərirəm, ay bala, mənim uşağımın günahı yoxdur da. Bu nə əsasından bu uşağı saxlayırsınız, kameraya düşüb. Bunlarda bir dəlil var, bu ya kameraya düşüb, kameraya şübhəli şəxs kimi. İndi də 5 aydır. Kameranın ekspert, işgəncələr olub, olmazın işgəncələr, olmazın işgəncələr boynuva al ki, mən öldürmüşəm. İndi də ekspertin cavabları gəlib, 5 dənə ekspert, tərtəmiz. Oğlum da neynəsin, 3 gün toka veriblər, əyağına link bağlayıblar, toka veriblər, işgəncələr, gözü görmür. Məndə ekspertin rəyi var, mənim uşağım gözü zəyib, necə vurublarsa, təsiz xanı şey verib, mənə nə deyirlər ona? Rəy verir. Rəy verib ki, ora gətirəndə 3 saylı təcrizxana, Şivalan təcrizxanası. Yəni ki, kimsə gələndə onlar orada ekspert keçir. Oğlum da orada ərzə yazıb, ərzəsi var, işgəncə veriblər. Zəif gözü, vapşı görmür. Mama deyir, belə eləyirəm, vapşı görmürəm. Nə haqla mənim uşağımın gözünü kör eləmişsiniz? Yəni ki, o səfil həyat tərzi keçirdən, bomuşun ölümü bunlara qiymətli oldu. Mənim cavan oğlumun həyatı bunlara qiymətli olmadı. Vurub gözünü çıxarmışsınız. Nə haqla? Mənlə bərabər uşaq böyüdüblər. Mən hara gedim, kimin üstünə gedim? Bu nə deməkdir? Qanunsuzluq baş alıb gedir, mənim uşağımın gözünü çıxardıblar ki, boynuva al, bomuşu mən öldürmüşəm. Belə ki, qanunsuzluq olar, həmən vaxtı biz toyda olmuşuq.
Sübutlarımız var, dəlillərimiz var, təqdiq eləmişik. Müstəntiqə vəkilim var, baş prokurorlar, resmi prokuror. Pul alıblar. Sübut eləyə bilmirlər. İndi pul alıblar. Sübut indi nəyə görə? Sübut yoxdur. İndi deyirdilər ki, şübhəli, yaxşı. Lap özü özünə şey elədi də, ərizə yazdı. İndiki sübutlar çıxdı üzə də, yəni sübut yoxdur. Niyə saxlayırsan? Beşə istəyir, verə bilmirlər, məhkəmə qəbul eləmir. Və qanunsuz işlə məşğul. Bunlara mənfidir prokurorlar. Baş prokuror nə deyir baş prokuror? Baş prokuror mənfidir axı, qanunsuz iş görür. Nə deyir baş prokuror? Araşdırırıq, araşdırır, yola verir məni. Çünki onlara mənfidir. Çünki qanunsuz iş görüblər. Nərimanov prokuror, şəhər prokuroru, baş prokuror cavab deyirdi buna. Qanunsuz mənim uşağımı 5 ay saxlaya bilməz orada. Heç bir dəlil, heç bir sübut olmadan. Mən bir ana kimi yalvarıram, mənim səsimi çatdırım prezidentə. Prezident bundan xəbəri yoxdur, bu qanunsuzluq harada yazılıb? Min bir əzabla mən uşaq, oğul böyütdüm ki, işgəncə vurub açsınlar içəri. İndi də yaxşı, araşdırdınız, çıxdı da üzə hər şey. Bıraxın da mənim uşağımı, nə istəyirsiniz? Mənim uşağımın gözünü nəyə görə kör eləmişsiniz? Kim cavab verəcək? Kim cavab verəcək? Uşağım görmür, xəstə gözü zəif idi, necə vurublar, bax, şey görmür. Kimə gedim, mən dəfələrlə şikayət, hər gün gəlirəm qəbul. Səhər 6-da çıxıram evdə, axşam 10-da çatıram evə. Nərimanov prokurorluğa gedirəm ki, Vüqar Əliyevə, Vüqar Əliyev, xahiş edirəm, siz indi araşdırdınız, istintaq əvvəl indi göz yumdum, gəldim, getdim, inandım da, dedim ki, şübhəli araşdırırıq. Yaxşı, indi ekspertin rəyi gəlib də, təmiz çıxıb. Mənim uşağımın heç bir əsasla orada saxlayam. Mənə polis çağırır. Mənə polis çağırır ki, atın bunu, aparın, atın içəri və mənim hüquqlarım pozulur axı. Mən öz uşağımı niyə durmayım, kim dursun, nə istəyirlər məndən? Bura gəlmişik, indi burada polis çağırırlar. Bura gəlmişik, aclıq elan eləyirəm. Yatacıyam, burada getməyəcəm. Mənim uşağımı qaytarsınlar, mənim uşağımı istəyirəm. Mən tək qadın, min bir əzabla uşaq böyütmüşəm. Mənim uşağımın gözünü kör eləyib, ölmüşün onun üstündə 15 il yatsın içəridə. Yaxşı ki, hüquqdan başımız çıxır, araşdırdıq, üzə çıxartdıq, ekspertlərin rəyi tərtəmiz. Ay balam, indi niyə saxlayırsınız? Məhkəmə qəbul eləmir. Aparıb verirlər işi məhkəmə, məhkəmə qaytarır ki, xitamlıqdır bu iş. Bunu prokuror həll eləməlidir. Eləmir. Nəyə görə eləmir? Bunlara mənfidir axı. Qanunsuz cavab verməlidirlər. 5 ay mənim uşağım orada qanunsuz qalıb. 5 ay mən əzab çəkirəm. Mənəvi maddi cəhətdən mən tükənmişəm. Artıq yaşaya bilmirəm, dözə bilmirəm. Xahiş edirəm bir ana kimi yalvarıram. Mənim uşağımı orada barmaqlar arasında bəsdürən əziyyət çəkdi, orada qaldı. Bıraxsınlar. Prezidentə çatdırın mənim işim. Mənim bu söhbətimi, mənim sözlərimi xahiş edirəm. Belə olur. Mənim də bu qədər iş olmadan. Vallahi İlxan qızı Şuraxanı rayonunda yaşayıram. Bu şirkət burada mən işləyən zaman bax burada. Neft şirkətində 30 il işləmişəm, burada 2 il işləmişəm. Həmin baş idarə, Sokarın baş idarəsi İlham müəllim, Nurəddin müəllim, ona Nailə böyük, bütün qrupa, 5 məhkəmə oldu Nizam rayonunda. Mətanət xanım ləvq elətdirdi, bərpə elətdirdi, Rauf Əhmədov, Tağı müəllimin oğlu. Onun da imzalarımı pul alıb olardı, rüşvət alaraq 5 məhkəməyə mənə kömək eləmədi. Ailəmi itiriblər, Suraxanı rayonunun baş prokuroru. Ona Suraxanı rayonu icra hakimiyyəti, polislər, bölmələr, 32-ci bölmə, 31-ci bölmə. Hamısı bunlar qrupadır, məni döydü, bax içəri salıb. Gələrəm bura prokurora, başçıya, prezident aparatına. Orada da döydülər ayın biri, məni bu günə qoydular. İndi hara gediyəm, məni salırlar içəri döyürlər, mənim bir günahım yox. Mənim ailəmi itkin eləmək eləyiblər, ölüb. Amma ailəm yaşayıb. Salva dəlxanayı çatdırmışam, yenidə 3 dənə evimi rusa veriblər. İndi mən köməkliyi istəyirəm, mənə burada da kömək eləmirlər, heç kim eləmir. Səbəb nədir? Səbəb tək qadınam ona görə, yalnızam. Pulum yoxdur, ona görə mən pensiya almayam. Suraxanı rayonu sosial yardım, baş rəis var, təzə gəlib ora, Ağdamlıdır, adı yadımdan çıxır. Orada da mənə döydülər, sosial yardım vermirlər. Bir ildir mən 3 ildə işləməyəm. Qolumu sındırdı, bəraət qazandırdılar. 5 məhkəmənin, bax, Rauf Əhmədov, Mətanət familiyasını bilməyən, Zamranın bölməsi, hamısı vaxt mənə döyərək bu günlərə qoydular. Sür daha danışa bilmiyəm. O, vəzifəli deyən onu himayə edirlər, yoxsa necə? Hə, onlar qrupadı mən təkəm, yalnızam ona görə, heç kimim yox. Şəhid bazısı şəhid deyirsəyəm mən. Mənə kömək eləmir. Evimi də mən yataqxanadan da çıxartdılar, növbədən də çıxartdı, Sokar növbədən də çıxartdı məni. Bu işin dalında, hə, arxasında Növrət Abdullayev deyilir.
O eləyir, gedir qapısından yandırdım özüm, məni saldırdılar. Bax bura 9 bölməyə içəri saldırdılar. İndi hər gün məni bax belə döyürlər. Axırıncı dəfə Japonun üzvü getdim ora, Tağı müəllimin idarəsində 8 nəfər məni döyüb. 26-cı bölmədə mənim sənətim var. Dedilər, verəcək məhkəməyə vermədilər. Bax, hər gün belə məni döyürlər, təpikləyirlər, məni bu günlərə döyürlər. Eli, mən Zeynəddinov Lətifə Bala Sultan qızıyam. Hökməli kəndində az yaşlı qızımla yaşadığım evimdir bu. 12 yaşında qızımla Hökməli kəndində az yaşlı qızımla tikib ev yaşamışam. 3 il keçəndən sonra Xətai rayonunda yaşayan ögey oğlumun qaynatası, ögey oğlum Əlixanov Elşən, manafobeylər məndən 6000 manat pul istəyiblər. Pul verməmişəm deyəndə manafobeylər öz onun evində yaşayan öz Əlixanov Elşəni, bir də onun arvadını göndərib məni ruh xəstəxanaya yerləşdiriblər. Yüzü ruh xəstəxanada yerləşdirəndə 3 gündən sonra orada sağlamlıq rəyi veriblər mənə. Onlar 800 manat mənim öz pulumu verib həkimlərə. Sosopatik yalançı diaqnoz qoydurublar. O yalançı diaqnoz əsassız sayıb. Məhkəmə məni dərhal xəstəxanadan buraxıb. Buraxıb gələndən sonra gəlmişəm Abşeron yayındakı evimə. Görmüşəm ki, evimə Necəf sahə mühkili Abşeron polis rəisi Zülfüqar Məmmədov bu pozğun kişini salıb evimə. 15 min manat ona pul veriblər. Mən evimi tələbləyəndə təkrar yenə məni döyüb. Əl qolumu bağlayıb. Manafova bəni işə, Əlixanov işə, manafova beylər. Qızımın atalığı Hənifə ev Hənifə ruh xəstəxanaya 2-ci dəfə yerləşdiriblər. Mən ruh xəstəxanada təcili məni həkimlər oradan buraxıblar. Mən sağlam olduğum üçün tələb eləyəndə yenə gəlib məni öldürməyə naməlum istiqamətə aparıblar. Evimi tələb eləyirəm deyənə. Bu da Abşeron icra hakimiyyəti, Abşeron polisi, Hökməli bələdiyyəsi nədə ittiham olunur? Qəzetlərə vermişəm. Mən tələb elədiyimə görə tezdəndən evimə girərkən bu xuligan oğlan Əlixanov Elşə Gülər adlı evimi zəbtləyən pozğun qadın yuva açıblar. Bax bu mənim Hökməli kəndindəki evimə. Bax polislər döyürlər, evimdən çıxarırlar. Bax bu Hökməli kənd Hökməli polisi özünü şikayətçi nədən şikayətləndirir? Burada qəzetdə, nəşriyyatda elan olunub. Mən tələb eləyən kənd Abşeron polisinin göstərişi ilə evimə girdiyimə görə 3 dəfə məni bu 3 xuligan birləşib kriminal şəkildə döyüb öldürüb orada ağır vəziyyətə salıblar. İctimai qayda pozulub orada xuliganlıq bütün küçə yığılıb evimin yanında mənə. Abşeron polisləri təkrar məni manafobeylər Əlixanov Elşərinə göstəriş veriblər ki, yəni ruh xəstəxanaya aparsın. Mən ağır vəziyyətdə Səmaşki xəstəxanada müalicə olunmuşam. Baş prokurorluqda 221 Abşeron polisləri külli miqdar rüşvət alıb, cinayət işi başlamayıblar. Baş prokuror da mənə bildirir ki, kriminal şəkilləri mənə göstərmə. Deyirəm, evimi istəyirəm, 12 yaşında qızımı əxlaqsız hərəkətlərə təhrik edən Bəhrafo Beylər, Əlixanov Elşən, Hənifə ev, Hənifə atalığı, qızımı 2 ildə əsir saxlayırlar, məktəbə getmir. Budur, mən şikayətlər edirəm, məhkəmə qaydasında da mən qızımı ala bilmirəm. Mənə yalançı diaqnoz qoydurub, bildirirlər ki, güya mən xəstə olmuşam. Xəstə olduğuma görə qızımı qorxuzdururlar, deyirlər ki, anan xəstədir, evə getmə, evi tələb eləyəndə hər ikimizi də öldürməklə hədələyirlər. Polislər döyüb xəsarət yetiriblər. Abşeronda prokuror köməkçisi şahidimin yanında evimin içində şahid Gülər adında Aynur adında şahidə deyir ki, sən şahidçilik etmə, səni çağıracaqlar. Polislər şahidlərimi hədələyirlər. Evimə girə bilmirəm. İşıq qaz adıma da. Girən kimi döyürlər. Abşeron polisi Zülfüqar Məmmədov dəfələrini buradan 9-cu bölmədən Ramil Üsubov göstəriş veribdi. Məni qəbul eləmir, amma evdən adam çağırmasın. Bu evdən çağırmasına tələb qoyanda məni təkrar öldürməyə naməlum istiqamətlərə aparırlar. Qızımı əsir saxlayırlar, mənə vermirlər. Hal-hazırda mən evimi tələb eləyə bilmirəm. Küçələrdə yaşayıram. Bu qızım da 2 ildir əsirdir. Məktəbə getmir. Təhsil nazirinə müraciət edirəm, məhkəməyə müraciət edirəm, qızımı ala bilmirəm. Şəhriyar Şəmşirli bu işə havadarlıq eləyir, bu cinayətlərin başında durur. İndi bugünkü gündə mən evim yoxdur deyənə, baş prokuror mənə cinayətlərinə bağlı cinayəti qaldırmayan xuliganlar azadlıqdadır. Evimi tələbləyən, təkrar oraya gedirəm deyə məni təkrar yenə də ölümlə hədələyirlər. Şahidlərimə deyirlər, şahid durma, nə qədər istəsən sənə pul verəcək. Klipləri, şəkilləri baş prokurora təqdim eləsəm də heç bir nəticəsi yoxdur. Mən bugün burada gəlib 12 yaşında qızım əlimdən çıxıb 2 ildir küçələrdə əxlaqı pozulub. Savaddan yayınıb küçələrdə qaldığımıza görə, ana-balanın evin əxlaqsızlıq yuvası etdiklərinə görə bugün aclıq elan eləyəcəyəm.
aclıq aksiyasına qoşuluram burada. Getməyəcəyəm. 12 yaşlı qızımı istəyirəm, evimi istəyirəm, evimə gedən kimi. Xuliqanlar dəstəyə cinayət işi qaldırılmır. Hal-hazırda bizim polislər də döyür. İro xəstəxana ilə qorxuzurlar. İcra hakimiyyəti buna məhəl qoymur. Ramil Üsubov bu işə. Oradan Abşeron polislərinə göstəriş verib, qanunu evimdə pozğunluq yuvası açanları evimdən çıxarmır. Mən nə etməliyəm? 13 yaşında qızla ana balaya sığınacaq istəmək, xarici ölkədən mən sığınacaq istəyək biz? Hansı dövlətdən biz sığınacaq istəyək? Ramil Üsubov cənabları evimdəki xuliqanlıqları, polislərin mənim döyməsi ilə bağlı, xuliqanların mənim döyməsi ilə bağlı, Aybəniz xanım məni qəbula yazmır. Sənim deyirdiyim telegramalar cavabsız qalır. Xahiş edirəm, mən evimi, qızımı təmin eləsinlər, mənim evimi zəbtləyən, yuva açanlar evdən çıxarsınlar, az yaşlı qızımı mənə çatdırsınlar, xuliqan cinayətkar dəstə məsuliyyətə cəlb olunsun. Abşeron polisi ilə tanımadığım polislə faktiki şahidlərim, sübutlarım var, kriminal şəkillər var. Döydüklərinə görə cəzasına çatsın. Azərbaycan бывшими заместителями генпрокурора Рамизом Рзаевым, председателем Верховного суда и министром юстиции, бывшим заместителем генпрокурора Фикретом Мамедом создана преступная, мафиозная, судебно-неправовая система, крышуемая генеральным прокурором Закиром Гараловым, который нарушает закон. Все судебные решения выносят на основании фальшивых документов, предоставляемых Государственной трудовой инспекции. И также судьи совершают уголовные преступления, преступления подпадают под статьи Уголовного кодекса, фальсифицируют протоколы, уничтожают протоколы судебного заседания, поощряют изготовление фальшивых документов, поощряют преднамеренный обман суда. Я неоднократно обращался к Закиру Гаралову в соответствии со 101 статьей положения о судах и судьях об возбуждении уголовных дел против этих судей. Они даже не читают мое заявление, присылают мне ответы в течение многих лет, что Хазарская районная прокуратура рассматривала это дело. Как Хазарская районная прокуратура может рассматривать дела судей Верховного суда, судей районных судов? Здесь клановая преступная мафия. Гражданин. Да, я гражданин Азербайджана. Бывший воспитатель Велиев Тофик Ашафаглы. Бывший воспитатель детского дома, дошел от матроса до капитана, не имел ни одного замечания за все время работы. Все морские специальности, документы у меня есть. Я прошу это дело, чтобы довели до президента. Я все заявления пишу, что президент не знает, его обманывают. Его обманывает Фикрет Мамедов, его обманывает Рамиз Рзаев, его обманывает Закир Гаралов. У нас в стране мафия. Президент, до президента не допускает наше заявление. Я прошу это довести до сегодня президента. Mən İsmailov Elmdar Məhərrəmoğlu, Milli Təhlükəsizlik Nazirinin Başqısı Təyinatlar İdarəsinin Qartal Məxfi Qurumunun 5 nəfər əməkdaşı adi yol qazasına görə yanvar ayının 7-si 2014-cü ildə atamın maşını vururlar, düşür atamın döyürlər. Atam İsmailov Məhərrəmi ayağını, protezini sındırırlar. Mən hadisi yerinə gəldikdə məni də döyürlər, simaşqada yatırır. Həmin bu şəxslərdən biri həmin Xüsusi Təyinatlar İdarəsinin generalı Ceyhun Rzayevin yaxın qohumu Rzayev İnqilab. O 5 nəfərindən Rzayev İnqilab, Əliyev Fəqan, Məmmədov Bəhruz, Şazım Rzayev, Mirzəyev Toğru, Əliyev Fəqan. Bunlar bizim həyatımızı məhv ediblər. Atamı məni işdən çıxartdırdılar, ölümlə hədələdilər, atamın iş yerinə adam göndərilirdi. Dəfələrlə şikayət elədik. Eldar Mahmudovun ki, kortejin qabağına çıxdım, məni 4 gün podvalda saxladılar. Ömtənin qabağında 4 dəfə plakat açmışam. Buna baxmayaraq 2014-cü ildən mənim həyatım məhv olunmasa, anamın xəstəliyinə əli qədər xaricə çıxmasın qarşısı alındı. Mədət müəllimin qəbulunda 3 dəfə oldum. Mədət müəllimə dedim bu hadisələr bu şəxslərlə bir yerdə, bütün bu vətəndaşlarla bir yerdə, onların yanında mənə dedi ki, mən də bilirəm sən günahsızsan. Dedim Mədət müəllim, mən də bilirəm ki, bu şəxslərin arxasında böyük fiqurlar dayanır. Bunlar əgər tutulmursa, işdən çıxarılmırsa, heç olmasa mənim ziyanımı ödəsinlər ki, 4 ilə yaxındır ki, mən borcun içindəyəm. Anam xəstədir, heç olmasa atama vurduq xəsarət, müalicə elətdirim. Atamı əvvəlki həyatını bərpa edeyim, amma buna baxmayaraq Mədət müəllim dedi ki, sənin ziyanın ödəniləcək. Ceyhun Rzayev bunun qarşısını alır, ziyanın ödənilməsini vermirlər. Bütün hər bir yerə də təzyiq olunur. Üç üçün getdik, Gürcistanda səfirliyin qarşısında yatdı, Türkiyə səfirliklərinə getdik. Bunlara baxmayaraq yenə də mənim ziyanımı ödəmirlər. Əksinə mənə bu günə kimi yenə də hətta qorxular gəlinir ki, sənin 2 dəfə aldığın bəraiti ləğv elətdirəcək, səni içəri tuturacaq. Təşəkkürlər. Yeah.
gəlir, bu gəlir.